Səbinə Kazımova az yaşlı qızı və anası ilə birgə kirayədə yaşayır. Həyat yoldaşını 7 il əvvəl itirən tənha ana gündəlik xərclərini ödəmək üçün istixanada çalışır. Birinci 80 manat verirdilər. Mənə də, uşağa da. Sonra get-gedə qalxdı, oldu 100 manat. Sonra mən də ondan 200 manatdan çatdıra bilmədim. Mən ondan uşağın var, mən varam, yemək var, ev kirə var. Mən ondan nətər çatdırardım. Mən də məcbur qaldım. Mamam gəldi, oturdu yanımda, uşağı saxlatdı. Mən də çıxdım işə, istixanaya. Yəni məcbur qalmışam, gedib istixanada işləyirəm. Orada işləyə, mən o pulu almışam, dövlətdən almışam o pulu, yəni analıq pulu da uşağı saxlatdığına görə. Bunlar görüblər ki, mən adım gedir, mən işləyirəm. Bunlar götürüblər, o pulu kəsdilər. Pulu kəsdilər, sonra mənə də 500 manat cərimə elədilər. Səbinənin anası Sevda Ələmova özü də 4 uşağını tək böyüdüb. O, əvvəllər süpürgəçi olaraq çalışıb, maddi çətinliklərə görə qızına təhsil verə bilməyib. Elə yaxşı adamım da yoxdur, heç kəsim yoxdur. İki dənə oğlum var, biri şoför deyilir, üçü uşağını saxlayır. Bir dənə uşağın beyninə qan sızırlayıb Lənkəran da. Onu qoymuşam, gəlmişəm, bunun balasını saxlayım ki, o heç kəsə əl atmasın. Görürəm, indi vəziyyət pisdir. İşləyə bilmir. Ağırdır onun üçün. Ev kirəlini gücdən verir, dolanmayı bilmir. Özüm xəstəyəm, gərək malcə elim elə bilmirəm. Getdim bir ay, iki ay getdim, dalın gedə bilmədim ki, pis olmuşam. O deyə mənə deyirlər, həkimlər deyirlər, yaddaşımı da itirərsən, mən nə eləyim, necə gedim? Hüquqşünas İnara Cəmal deyir ki, Azərbaycanda tənha analarla bağlı xüsusi qaydalar nəzərdə tutulmayıb. Burada zaten gözlənilən məsələ budur ki, bu ailəyə bir dəstək olsun, maddi dəstək mi deyim və yaxud da işlə bağlı təminat və yaxud da müxtəlif, yəni bunun sosial rifahının yüksəldilməsi prioritet olmalıdır ki və nəzərə alınmalıdır ki, bu qadının həm də bir az yaşlı uşağı var və bu təhsilə cəlb olunmalıdır. Hüquqşünas qeyd edir ki, Prezident İlham Əliyev 2020-ci il Gələcəyə Baxış İnkişaf Konsepsiyasına dair fərman imzalasa da, ölkədə sosial xidmətlər o qədər də inkişaf etməyib. Sənəddə deyilirdi ki, 2020-ci ilə qədər Azərbaycanda bir sıra sahələr üzrə müəyyən addımlar atılmalıydı, müəyyən layihələr işlənilməli və bu müəyyən bir həddə gəlib çıxmalıdır, çox yaxşı bir həddə gəlib çıxmalıydı. Bəli, burada nəzərdə tutulanlar bunlar idi ki, pensiya artdı, müavinətlər artırıldı, ünvanlı dövlət sosial yardım üçün ehtiyac miyarı artırıldı, amma bu kifayət eləmir. Zaten ölkədə inflasiyaya uyğun olaraq, əhalinin belə deyim, yaşayış standartlarına, yaşayış minimumuna uyğun olaraq xərclər artır. Bahalaşmanı biz hər il görürük. Bunlara uyğun olaraq o xərclər onsuz da artırılmalıydı. Amma biz baxsaq, köklü islahatlar olub mu? Təəssüf ki, biz heç bir köklü islahatın olduğunu görmürük. O hər gün cəmiyyə çıxır, başını qaldırır. Səbinə Kazımova üçün hazırda ən vacib olan övladının təhsilidir. Bizə kömək olsunlar. Yəni, çox əziyyət çəkirəm, özüm də ağrıyıram. Uşağıma da gözümdə problem var, həkimə apara bilmirəm. Yəni, özüm savadsız olmuşam, amma istəmirəm ki, uşağım da savadsız olsun. Amma çalışıram ki, uşağım oxusun. Nigar Mübariz, Amerikanın səsi üçün.